Lənkəranda vətən müharibəsi şəhidlərinin xatirəsi yad edilib. Canlarını Azərbaycanın ərazi bütövlüyü uğrunda qurban vermiş vətən müharibəsi şəhidlərinin əziz xatirəsi Lənkəranın ən qədim məscidi sayılan Böyük Bazar məscidində anılıb. Qafqaz Müsəlmanları İdarəsinin Cənub bölgəsi üzrə qazisi Hacı Sədi Axundzadənin rəhbərliyi ilə məscid imamları şəhidlərimizin pak ruhuna Quran surələri və dualar oxuyub namaz qılıblar. Müharibə itkisiz olmur. Şəhidlərimiz də bizim baş tacımızdır. Biz onları heç vaxt unutmayacağıq. Şəhid ailələrinə biz daim ehtiramdan yanaşacağıq. Demək olar şəhidlik olan gündən, şəhidlərimiz olan gündən biz daim valideynlərin yanındayıq. Nə qədər imkanımız varsa biz onları axtaracağıq. Onları biz unutmayacağıq. Bütün günlərimizdə, bütün tədbirlərimizdə, hətta bu mənbər ki var müqəddəs mənbərdə çıxdığımız və indiyimiz zaman şəhidlərimizi yad edəcəyik. Çünki şəhidlər Allah yanında əzizdirlər. Onlar Azərbaycan xalqının uca elədilər. Allah şəhidlərimizi qəriq rəhmət eləsin, qazilərimizi salamat eləsin. Allahın verək izzət-i cəlalına o ailələr ki bugün yenə də övlad ola bilər, itkin düşüblər. Onların da ailələrinə qayıtmasına, şad xəbərlərini Allah ailələrə nəsib eləsin inşallah. Hacı Sədi Axundzadə bildirdi ki, şəhidlərin xatirəsi Lənkəranlıların qəlbində əbədi yaşayacaq.